İnsanlara qıymadan, güllü ateşine tuttular. Yaşlı uşaq baxmadan, yanar odatdılar. Necə şehitler verdi, necə ana itirdi. Necə iller gözlədi, Xocalı, ay Xocalı. Könlümüz dertdən yaralı, gözümüz səndən aralı. Qəlbimiz düşməndən dağlı, Xocalı, ay Xocalı. Gün gələr, dərdimiz sona yetər. Herkes öz yurduna döner. Şehitlerin ruhu sevinen, Xocalı, ay Xocalı. Senin uğrunda döyüşməyə hazırım. Vətən torpağını qaytarmağa hazırım. Düşmənə hər cür əzab verməyə hazırım. Xocalı, ay Xocalı. Şehidlerin qanı yerdə qalmayacaq. Anaların haqqı düşməndən sorulacaq. İgid oğullar səni düşməndən qurtaracaq. Xocalı, ay Xocalı.